Xanları gətirin mənim yanıma. 12 yaşlı xanlar, xanlar sən xoş gəlmisən. Gəl görüm oğlum, gəl görüm, gəl. Mən də səni bir mikrofonla qarşılayım, salamlayım. Xoş gəlmisən. Necəsən? Yaxşısan? Gəl görüm. Hardan gəlmisən? Masazırdan. Masazırdan gəlmisən. Xoş gəlmisiniz. Nənəsisiniz, anasısınız? Cavansız deyə dedim, birdən anası olarsınız. Xoş gəldiniz. Mikrofonu nəniyə uzat, nənə ilə danışım. Nədir problemi? Problemi budur ki, kəkələniriz, danışa bilirik də. Kəkələmə problemi var. Narınç xanım, zəhmət o. Kəkələmə problemi varsa adamın yadına birinci narınç xanım. Bir də ki, burnundan nəfəs ala bilmir. Tamam. Yaxınlaşın, videonu göstərin, zəhmət olmasa. Xanlar, sən mənə 44 günlük müharibə haqqında danışa bilərsən? Azərbaycanla Ermənistan arasında oldu. Ermənistan məğlub gəldi və Azərbaycan qalib gəldi. Hansı torpaq üstündə gedirdi bax bu müharibə? Qarabağ. Neçə fəsliniz var? 4. Qış, yay. Qış fəslində havalar soyuq olur, qar yağır, havalar da soyuq keçir. Xanlar, kəkələmə səni çox narahat edir? Bəli. Kəkələmə istəyirsən ki, düzəlsin. Ən çox nə vaxt sıxılırsan? Ən çox həyəcanlı olanda, bir şey izah edəndə onda sıxılıram. Sıxılırsa və kəkələyirsən. Məktəbdə olur da istəyiz kəkələmən? Məktəbdə bəli. Mən davam etdim. Hansı mikrofonu verin. Hansı məktəbdə oxuyursan, xanlar? Mən Masazır. Harada? Mən Masazır. Masazırda. Yox, hansı? Neçə saylı? Bir nömrəli. Bir nömrəli. Hansı fənləri ən yaxşı bilirsən? Mənə sadala bir neçəsi. İngilis dilini. Aha. İngilisini. İngilisini daha yaxşı bilirsən. Tamam, biz valideyn kəkələmə dedi də, mən çox ciddi kəkələmə görmürəm burada. Əsas problem yəqin ki, cümlə ardıcılığı, fikrin... Nənəsi, özünüz də cavab verir, mikrofonu götürüb. Neçə yaşında? Aha, çox gözəl. Allah bütün qazilərimiz yaşar. Sağ olun. İkisi də qazidir. İkisi də. Mənim salamlarımı çatdırarsınız qazi qardaşlarıma. Mən bu cür görmədim onun kəkələməsini. Nə idi sizdə əsas problem? Olur. Birdən görürsün, əsəbləşəndə də olur. Neçə yaşından bəri kəkələyir? Elə 4 belə yaşında. 4 yaşında. 8 ildə artıq keçəlir. Bəs yaxşı heç indiyə qədər terapiya almışsınızmı? Müalicə etdim, çox yerlərə getmişik, xeyir olmayıb, daha fikirləşmişik ki... Aha, tam aradan qalxmır da, bu şəkildə qalır. Bizim balamızın, baxın, bura gəlmişsə o bir az olan da qalmayacaq. Sadəcə mən dəqiq diaqnozu, çünki biz daha ağır kəkələyən uşaqlar görmüşük. Ona görə də inşallah ki... Siz orada nə pıçı-pıçı, bir yerdə oturduz ki, pıçıldayası. Tamaşaçıdan gizlin heç nə olmaz. Aha. Baxın, bizim oğlumuzun... Olmaz. Sizə gələndə danışarıq. Aha. Bizim oğlumuzun klonik formada çəkələməsi var. Klonik çəkələmə odur ki, sözün başlanğıcında m masazırda qalıram. Bu şəkildə ilk hecalarda ilişir sözləri. Birinci, bu növüdür. Məsələn, tonik formada çəkələmər və bunlar da qabarıq şəkildə görür. Bunda klonikdir. Çəkələmə əsas biz önəm veririk ki, qaqaşımızda 8 ildə bundan əziyyət çəkir. Yəni, gedir, qayıdır. Çəkələmə bir dənə də aldatıcı xüsusiyyəti var. Bax, məsələn, görərsən, indi yaxşıdır. Danışdırarsan, tamamilə dili gedər. Deyirsən, bu uşaq 10 gün əvvəl danışdığım yaxşı uşaq deyil, axı nitqi olaraq. Kəkələmə dalğa kimidir. Bir müddət elə pisləşir, xüsusən də yaz payız aylarında pisləşə bilir və sonra isə nisbətdə sönür. Tam aradan qalxması üçün birinci olaraq, təbii ki, logopedik iş mütləq şəkildə gedəcək, özü də bir aya inşallah gətirəcəm. Novruz bayramına Allahın izniyinə, geçin səlis nitqinə qovuşacaqsan. Plus, aparatla qalıcılaşdıracaq bu nəticəni. Çünki kəkələmə, bəli, geri dönüşüm, məsələn, qaqaşımla bayaq danışam, bir logopeddə olmuşdum əvvəl, amma deyir, bir müddət elə dedin də, sən də sən özün də deyinə, logoped yanda olmuşdun, düzdür əvvəllər. Kəkələməndə necə fərq oldu, mənə danışa bilərsən? Yaxşı olmuşdum, bir müddətdən sonra pisləşdim. Aha, yenə tutulmalar baş. Neçə üçün vardı gedəndə onda logopedə? 7-8 yəsən. Yaxşı, bəs aparata hansısa bir psixologa getdin mi? Bəli. Psixologa yanına getmişdi. Belə bir aparat eləmişdilər sənə? Hə, deyəsən.
aparatı. O aparat ancaq məndədir, yadında düz qalmayıb. Çəkələmədə həyəcan çox önəmlidir. Bayaq danışırdıq, mən əlim qoymuşdum reklam arası çiyninə. Ürək döyüntüsü kürəyin arxasında hiss olunurdu. Kəkələyən uşaqlarda həyəcan qorxu çox olur. Çox o zaman da zaten çəkələmələr qorxudan sonra, stresdən sonra üzə çıxır. Həyəcan təşviş çox olur. Həyəcan təşvişini qaldıran səbəblərdən biri də bilir ki, indi çəkələyəcəm, bəli, göstəricilərdə baxın, narıncı. Bizim alın gizgah nahiyyəmiz bizim nitq mərkəzimizdir. Bu mərkəzdə əslində bunlar hamısı yaşıl olmalıdır. Amma görürsən, səndə hamısı qırmızılar və xüsusən də gizgah nahiyyənə doğru yayılmış şəkildə. Bir aydan sonra inşallah hamısı yam yaşıl olacaq. Betası çox azdır, görürsünüz mavidir. Tetal dalğaları çox yüksəkdir. Bu da təbii ki, nitqində tutulmalar verə bilir. Bunları qəşən yaşıllaşdırmamız lazımdır. Qəşən sənin başına qəşən aparatları qoşacağım. Həmin o nöqtələrindəki həmin nizamsız dalğaları bir yerdə nizamlayacaq. İnşallah. Bu da qalıcı olsun. Çünki sənə formalaşdırdığımız deyək ki, sabah 5 aydan sonra deməyəsən ki, aynar çıxam, nə oldu, niyə bu qədər əziyyət çəkmişdim? Özə Xırdalan filialımıza götürəcəm. Çox gözəl. Mas hazırda yaşayırlar çox zaten. Xırdalan evin yaxın olar, dərslərindən də geri qalmaz. Ümumiyyətlə, Bakıda bəzi bölgələrdə narınc psixologiya mərkəzləri çox əl çatandır. Bəli. Çünki Xırdalan filialında xüsusilə. Çəkələmə. Deyirəm, həkimə neşə yer aparmışım, sürüyə. Onu da inşallah yardımcı olaram. Gələndə gətirin, baxsınlar, bəlkə də alırsınız inspektor. Bir də bunun bərabərində zaten Xırdalan filialımızda 50% indirim kampaniyası da var. Onu vurgulayım, çünki özüm 19-u da zaten orada olacağım. Elə kurslarımız da orada başlayanda nəzarətdə saxlayacağım. Mən bütün mərkəzlərimdə oluram, çünki təkcə mənim yanımda yox, baş mütəxəssislərim belə müayənə elədiyi, proqramı təyin elədiyi balalarımın bütün yoxlanışı cavabdehi mənəm. Çünki onun üstündə narıncadı yazır, o məsələni dərk eləyirəm. Ona görə də inşallah Xırdalan filialımızda terapiyalara başlayacaq. Normalda çəkələmə proqramı 2 ay keçir. Oğlumda klonik formada olduğuna görə çəkələmə inşallah ki, bir ay müddətində korreksiya eləyəcək və 8 illik çəkələməni nəzərə alır. Bir var belə danışıq, 5 yaşında uşaq gəlsəydi, onda lap rahat korreksiya olunur. Amma beləncə çəkələməni düzəltmək daha çətin. Çünki beyni 8 ildə səhv öyrəşib danışmağa. Və bunda o beynindəki o danışığın mərkəzini söküb ayırdı. Elə bir siz həmişə sizi birdən-birə aparıram, başqa bir ölkədə yaşayırsınız. O da alman dilini birdən-birə danışmalısınız. Necə olacaq? Elə bir yenidən qurmamız lazımdır. İnşallah. Bir ay. Əl-ələ verəcəyi bir aydan sonra Novruz paxlava gözləyirəm. Sizdən paxlavana gələrsiniz inşallah. Yeni Novruz qabağı. Can, çox sağ olun. Baxmağa da davam edək. Amma şirin balama olmaz. Çəkilən uşaqlara çox şirin olmaz. Xalvar, görüşərik səninlə. Yaxşı mı? Tam sağlamış vəziyyətdə. Bu başçağızını sizə verirəm. Asiyası barədə məlumat vermək istəyirəm. Bəli, 19 fevralda inşallah cəmi 4 gün sonra olacaq Xırdalan filialında və patient qəbulu həyata keçirəcək. Xüsusi vurgulamaq istəyirəm ki, 50%-ə qədər endirim var, amma yaş məhdudiyyətimiz yoxdur. Uşaqlarınızda yaşanan, istənilən nevroloji, psixoloji problemlərlə bağlı ona yaxınlaşa bilərsiniz. Kəkələmələrdir, autizm spektr pozuntusu olan uşaqlarda autizm şiddət testinin ölçülməsi bilirsiniz ki, yalnız Narınc Psixologiya Mərkəzində var. Hər ay bir filialda olur. Bu dəfə Xırdalandadır. Yaxınlaşın və siz lazımi dəstəyi alacaqsınız.